Bize lazımdır 1 yumurta sarısı, yarım stekan bitki yağı, 4 xörək qaşığı xama, 1 çay qaşığı duz, 2 xörək qaşığı üzüm sirkəsi, 1 xörək qaşığı şəkər tozu, 100 qram yumşaldılmış kərə yağı, 1 qabartma və 3 stəkan un lazımdır. Unu mütləq əvvəlcədən ələmək lazımdır. Ərzaqları dərin bir qabın içərisinə əlavə edirik. Və belə şəkər bura bərkliyində bir xəmir alınır. Xəmiri iki hissəyə ayırıram. Ürəyin içi üçün ət qovrulur. Üzərinə bir ədəd xırda doğranmış qırmızı soğan. Bir ədəd orta böyüklükdə kök sütkəsdən keçirilib əlavə olunur. Zövqə görə duz istiyot vurulur. Və yaxşı qovrulur. Birinci xəmri yağlı kağızın üzərində yayıram. Hər iki xəmir nazik yayılır. Orta ölçüdə kəsilir. Mən 28 diametrlik forma ilə kəstim. Böreğin orta hissəsini də işarə edirik, amma kəsmirəm. Və hazırladığımız içliyi böreğin üzerine yığıram. Çörək otu səpirəm, zövqə görə küncüt də səpə bilərsiniz. Və sobanın listinə qoyub 200 dərəcə qızdırılmış sobada təqribən 15-20 dəqiqə pişirirəm. Artıq piroqumuz hazırdır. Çox dadlı və ətirli bir piroqdur. Xəmiri də çox zərif və yumuşaqdır. Mütləq siz də hazırlayın, əminəm çox bəyənəcəksiniz. Bugünlük bu qədər. Hazırlayan hər kəsə nuş olsun, ruziniz bol bərəkətli olsun. Videonu beğendinizsə like edin. Kanalı izlemeyi unutmayın. Sağ olun.